4 gün əvvəl yaşadığı Quba rayonunda insult keçirən rayonun tədbir aparıcısı Murad Muradov dünyasını dəyişib. Koma halında Quba diaqnostika mərkəzinə yerləşdirilən 38 yaşlı Murad bugün dünyasını dəyişib. Qeyd edək ki, Murad Muradov bir sıra televiziya kanallarında müxbir və aparıcı kimi çalışıb. Şimal regionundakı tədbirlərdə daim aparıcı kimi iştirak edib. O, gənc yazıçı kimi də tanınıb.